İngiltere Premier Ligasında Sheffield Peterborough'u qəbul edib. Sheffield ilk maçda 0-4 hesabı ilə uduzduğu üçün onun finala çıxması möcüzə kimi görünürdü. Amma necə deyərlər, onlar möcüzəni gerçəkləşdirə biliblər. Belə ki Sheffield 90 dəqiqə ərzində rəqib qapısından nə az nə çox, düz 4 cavabsız top keçirib. Əlavə vaxtda Sheffield 5-1 hesabı ilə rəqibinə qalib gəlib. Bu zaman azarkeşlərin stadiona inanılmaz axışı baş verib. Onlar qələbə sevincini bölüşüblər.